Kanala abunə olub fikirlərinizi şərh bölməsində bildirin. Bakıda ərinin baltalayaraq öldürdüyü Nərminə Bədəlova vəzifəli şəxs imiş. Sfera Az Yeni Sabaha istinadən xəbər verir ki, o bir sıra qurumlarda işləyib. Bədəlova bir müddət Şuşa şəhər icra hakimiyyətinin baş mühasibi vəzifəsində çalışıb. Daha sonra Dağlıq Qarabağın Azərbaycanlı İcması İctimai Birliyində də eyni vəzifəni tutub. İcma ləğv edildikdən sonra Qarabağa Dönüş İctimai Birliyinin baş mühasibi kimi fəaliyyət göstərib. Bədəlova əslən Şuşalıdır. Tanıyanlar onu çox mədəni, işgüzar, işində məsuliyyətli və mehriban insan kimi xarakterizə edirlər. O qadın belə bir ölümə layiq deyildi. Özümüzə gələ bilmirik. Bədəlovanın həyat yoldaşı Yaşar Bədəlov uzun illər Rusiyada işləyib. Bir neçə il əvvəl Azərbaycana qayıdı. Burada şirkətlərdən birində mühafizəçi işləyirmiş. Hadisənin motivinə gəlincə iddialara görə Yaşar Bədəlov yaşadıkları mənzili qardaşına bağışlamaq istəyirmiş. Nərminə Bədəlova isə bununla razı deyilmiş. Bir müddət əvvəl boşanan cütlüyün arasında sonuncu mübahisədə bunun üstündə olub. Qeyd elək ki, hadisə noyabrın 10-da paytaxtın Binəqədi rayonunun Biləcəri qəsəbəsində baş verib. 1956-cı il təvəllüdlü Yaşar Bədəlov yaşadığı mənzildə ailə münaqişəsi zəminində həyat yoldaşı 1965-ci ildə anadan olmuş Nərminə Bədəlovanı balta ilə qətlə yetilib. O daha sonra özünü asaraq intihar edib. Bəs siz necə fikirləşirsiniz? Fikirlərinizi like bölməsində bildirin.